Hanımlar çoxluq təşkil edir. Yəqin ki, siz istəyərdiniz ki, sizin sevdiyiniz şeyi oxuyun. Düz mən oxumaq biraz çox çətindir, amma gərək ki, burada şiir oxuyun. bir qadının yoxluğu. Bir qadının yoxluğu dünyanın sonu deyil. Biraz kirli geyimdi, biraz ütüsüz paltar. Dabanıb burnu cırıq, iynəyə sapalı utac. Dolabda qarma-qarış, tay dəyişik çorablar. Yağış ləkəsi düşmüş, silinməmiş pəncərə. Dibi yanıq qapqara qazan, tava, təncərə. Ocaqda çürümüş süd, qaxsımış şor pendirdi. Kündəsi küt-küt-kədən boşa yanan təndirdi. Yayılmamış yuxadı, isti keçməyən sacdı. Bir ev üçün bir qadın ən böyük ehtiyacdır. Ən sevdiyin yeməkdə üzü gözü kif tutmuş. Qadın olmayan evi Tanrı çoxdan unutmuş. Bir qadının yoxluğu heç də ölüm deyil ki. Biraz dağınıq rəflər, səliqəsiz masalar. Səhərdən axşama tək sürtsən də əvvəlki tək bər vurub parlamayan nəlvəkilər, kasalar. Bir otağın küncündə boş qalmış nənli, beşik, tavanı döşəməsi toz bürümüş evişik. Təmizlənməmiş məhlə, budanmamış budaqdır. Pərən-pərən salınmış yurd yuvadır, ocaqdır. Torpağı cadar-cadar, dibi qurumuş dibçək. Hər nə əksən yerinə ayrılıqlar bitəcək. İçin qurd yemiş ağac, daha nələr, nələr. Bir qadının yoxluğu çəkilmir gecələr. Varlığı bir qadının bərəkətdir, ruzidir. Həyatın hər yönüdür, həyatın hər üzüdür. Yoxluğu sınmış qürur, parçalanmış qədərdir. Bir qadının yoxluğu adi yoxluq deyil ki, bir qadının yoxluğu ölümdən də betərdir. Bravo.